Salam, hər vaxtınız xeyir. Kamran Mahmudovun təqdimatında Aktual Verilişinin növbəti buraxılışı efirdədir. Aktual Verilişinin bugünkü qonağı Təmiz Dünya İctimai Birliyinin sədri Mehriban Zeynalovadır. Mehriban xanım, xoş gəlmiş studiyamıza. Xoşdur sizi görmək bir daha bu studiyada. Mehriban xanımla biz ailə daxili zorakılıq, məişət zorakılığı haqda danışacağıq bugün. Mehriban xanım, son bir həftədə baş verən hadisələri, yəqin ki, ürək ağrıdan hadisələri, yəqin ki, siz də izləyirsiniz. Atanın öz övladına nə formada, mən deməyəcəyim, yəqin ki, oxuyanlar bilirlər. Qıyması, eyni zamanda intihar, yeni bir gənc, 11 yaşlı gənc də demək olmaz heç. Uşağın intihar etməsi hadisələrini, yəqin ki, siz də oxumusunuz. Niyə insanlar, belə deyək, getdikcə bu qədər, mən deyəcəyim, vəhşiləşirlər? Əslində, bu çoxdan hamını düşündürməlidir. Çünki biz daha çox nəticələrlə çalışırıq. Baş vermiş hadisə olduqdan sonra onu arada qaldırmaq üçün tədbirlər görürük. Amma mahiyyətcə, bax, bu sualı çoxdan qoymaq lazım idi. Nə üçün bu baş verir? Nə üçün qadın öz həyat yoldaşını öldürür? Nə üçün uşaq intihar edir? Nə üçün gənc qız hansısa mərtəbədən özünü atır və yaxud nə üçün ata öz oğlunu öldürür. Bunun bir çox səbəbləri var. İlk öncə deyim ki, bəlkə də çoxları bu məsələyə toxunmur. Təsəvvür edin, həmin dövrdə olan valideynlər, indiki valideynlər müharibə dövrünə ana bətnində olan və yaxud yeni doğulmuş uşaqlar olur. Biz müharibənin fəsadlarını indi-indi görürük. Bunlardan bir çoxu ana bətnində uşaq gərginlik vəziyyətində olduqdan onun emosional vəziyyəti digər əvvəlki dövrdə dünyaya gələn uşaqlardan fərqli olur. Yəni bu vaxtilə aradan götürülmədi. Müharibənin təsirini görmüş adamlar psixoloji reabilitasiyadan keçməli idi. Bu heç kimi yadına düşmədi. Baxmayaraq ki, biz mətbuatda bundan bağlı danışırdıq. Amma bu barədə nə qeyri-hökumət təşkilatları çox az şəkildə sonradan, çox uzun müddətdən sonra əsir və girovlarla belə bir psixoloji proqramlar həyata keçirildi. Qırmızı xaç tərəfindən və birinci təşkilat tərəfindən. Amma ümumən müharibədə olmuş, onun acısını görmüş insanlar bu proqramlardan nə ortaya qoyulmadı, nə də bəhrələnə bilmədi. Birinci səbəb budur. İkinci, kifayət qədər zamanında virtual oyunlar və yaxud hər hansı qanlı qadalı oyunlara baxanlar, filmlər hansısa ki qəddarlıq nümayiş etdirirdi. Bunlar insanın alt şüurunda qalmaqla onda bu hissləri, gərginliyi artıraraq bunu adiləşdirməyə başladı. Mətbuatda gündəlik həyatımızda ancaq ölüm, bəli, qan, kriminal xəbərlər, öldürmə, bu cür mesajlar da bizim alt şüurumuzda özünə kök salır və biz bunu adiləşdiririk. Eyni zamanda hər hansı formada, hansısa məqamda psixoloji durumumuz imkan vermir ki, biz sakit halda nəsə qərarlar qəbul edirik. Devalivasiyadan sonra baş vermiş gərginlik, bu öz təhsilini göstərən bir amildir ki, bütün bunlar kifayət qədər psixoloji yüklü hadisələrdir və insanlar bu yüklə gəzir. Bu yükün altında hər hansı bir hərəkətin edilməsi, təbii ki, orada dəyərlər sisteminin pozulması mühüm rol oynayır. Yəni, əgər əvvəllər kimlərsə icma şəklində yaşayırdı, bir-birinə dəstək verirdisə, artıq bu icmalardır. Daxili icmalar, yəni ailə icmaları dağılmağa başladı, dəstək qrupları yoxa çıxdı. Baxın, böyük ailədə daha çox insanlar bir-birinə dəstək verir. Bu, həm təhsildə, həm gündəlik həyatda. Amma kiçik qruplar çox rahat şəkildə hər hansı həssas vəziyyət təsirinə düşə bilir və çıxılmaz vəziyyətə qalaraq hər hansı qərar qəbul edə bilmir. Və bu qərar qəbul etməyəndə daxili narahatçılıq, daxili boşluq, insanların hər hansı problemlərin yol axtarmasında yaxınlarının olmaması, bunlar vəziyyəti gərginləşdirir. Atanın öz oğlunu öldürməsi, təbii ki, təəssüf ki, bax, bu günə qədər, məsələn, şəxsin hansı səbəblərdən bu cinayəti törətməsi məsələsi kifayət qədər araşdırılmır. Artıq bu cinayət kimi qeydə alınır və cinayət kimi qeydə aldıqdan sonra
əsas amillərin öyrənilməsi, sabah üçün öyrənilməsi. Yəni, nədən bu baş verdi? Hansı emosional təsirlər bunu, düzdür, hamı bağlayır bunu narkotika, hamı bağlayır bunu içkili vəziyyətə. Amma nəzərə alın ki, biz də gündəlik və həyat tərzimizdə öz evladına qarşı bu cür qayıtlar münasibə hansı vəziyyətdən asılı olmayaraq evlada qarşı bu münasibət sərgilənməyib. Sovetin dövründə içmirdilər, içirdilər. Sovetin dövründə kimsə narkotik asılığından asılı olmayıb, olub. Amma bu hadisələr törənməyib. Yəni, valideyn-evlad münasibəti bizdə kifayət qədər müqəddəs olub. Burada görünür, kriminoloqlar bu məsələdə çox ciddi şəkildə səbəbi araşdırmalıdır. Son illər ata, belə deyək, ailə daxili zorakılıqlar məsələsində atanın övladı öldürməsi və yaxud övladın atanı öldürməsi, ananın atanı öldürməsi, bu hadisələr və yaxud qardaşın bacını öldürməsi, hadisələr dəhşət, yəni kriminal xəbərlərdə biz bunun şahidi olurduq. Dəhşət dərəcədə artmışdı. Ancaq, yəni 6 yaşlı körpənin atası tərəfindən və o cür formada öldürülməsi, yəni bu şoka səbəb oldu. Bu, yəni, çox adi cinayət deyil. Bu cinayətə sadə baxmaq lazım deyil. Ona görə yenə deyirəm, bütün mütəxəssislər bu məsələrin üzərində cəmləşməlidir. Məsələn, bir çox ölkələrdə hadisələr var ki, 50 il bundan qabaq baş verib, mütəxəssislər onun səbəblərini araşdırır. Bəli. Və bu səbəbin ortadan qalxma, nədən bu baş verdi, niyə baş verdi, nəyə görə bu ölüm halları oldu. Yəni, bu günləri bizim hələ ki, izlər yenidir, hadisələr yenidir, bunu araşdırmaq, burada sosial işlər, psixologlar dərhal cəhd göstərməlidir səbəbi araşdırsınlar. Çünki əgər bugün bunun səbəbi araşdırılmasa, sabah bunlar daha çox təkrarlanacaq. Əslində, evdə qadınlar öldürüləndə bu məsələ ilə bağlı araşdırmalar başlamalıydı. Bəli. Bu səbəblər öyrənilməli idi. Amma əksər vaxtı biz nədən bunları etmirik? Yəni, ictimai şuur, ictimai maraq, milli maraq, bunlar o formada olmalıdır ki, biz gözləməməliyik ki, kimsə bizə pul verəcək və biz bu pula görə həmin hadisələri araşdırmalıyıq. Yəni, ölkə elə vəziyyətdədir ki, sabah bu öldürmə halları zəncirvari davam edə bilər. Və bunu idarə etmək çox çətin ola bilər. Odur ki, hökumət qurumlarında olanlar ən yaxşı mütəxəssisləri yığıb bu məsələləri araşdırmalıdır. Ola bilər bunlar kriminologiya ilə məşğul olan psixologlar olmalıdır. Ola bilsin, kənardan müstəqil mütəxəssislər cəlb edilməlidir. Amma bu araşdırmalıdır. Bunu boş buraxma olmaz. O cümlədən, məsələn, 11 yaşında uşağın özünü asması. Yenə deyirəm, 11 yaş elə yaş həddidir ki, intiharın başqa formasından istifadə etmək olar. Amma boğazına kəndirə salıb asmaq... 11 yaş elə bir yaş həddidir ki, yəni kənardan o xəbəri oxuyan insan həm də düşünmür ki, o insan, yəni o uşaq onu şüurlu şəkildə edib. Təbii. Fikirləşir ki, bunu qeyri-şüuri edib, emosional edib, yəni bu cür əsaslandırırlar. Amma prosesin, asmaq prosesi asan proses deyil. Bəli. Yəni, kimsə həmin yaş dövründə damar kəsə bilər, dərman içə bilər və yaxud nəsə edə bilər. Amma özünü asmaq prosesi 11 yaşında uşaq üçün çox qəribə bir prosesdir. Yəni, bu məndə şübhə doğurur bəzi hallarda. Və bunun səbəbini öyrənmək lazım. Nədən bu uşaq? Əsas gətirirlər ki, valideyn televiziya baxmağa icazə verməyib buna görə edib. Yəni, orada nə hadisə baş verib, necə baş verib? 11 yaşında uşaq, demək, bu kəndirə əvvəlcədən hazırlanmalıydı. İntihar elə bir məsələdir ki, onun anatomiyası bilirsiniz, sadə deyil. İntihar edən uzun müddət bu prosesi hazırlaşır. Psixoloji cəhətdən özünü hazırlayır. İntihar edə bilməz. Bu mümkün deyil. Yəni, artıq uzun müddət bu adamın beynində bu məsələ formalaşır. Hansı formada özünü intihar edəcəyini düşünür və formanı seçir. Demək, həmin günün hadisəsi deyil. Ona görə yenə də burada araşdırma, burada dəqiqləşdirmə və öyrənmə lazımdır. Çünki sabahları digər uşaqlar bundan nümunə götürə bilər. Atasına qarşı etiraz etmək üçün, anasına qarşı etiraz etmək üçün, müəlliminə qarşı etiraz etmək üçün. Yəni, baxırsınız, burada sadə məsələ deyil. Demək, bunun sabahı təkrarlanma ehtimalı var.
Biz her zaman sosyal işler barədə danışırıq. Bu günləri Dövlət Universitetində, 4 universitetində sosyal işi yetişdirir. Amma baxaq, haradadır bu sosyal işler? Sosyal iş fakültəsini bitirənlər tamamilə başqa peşə axtarmağa üst tuturlar. Ölkədə sosioloq var mı? Sosioloq başda, sosyal işi başqadır. Amma yəni baxın, bunlar başqa sual verirsəm, bu peşəni bitirdikdən sonra məşğul olacaqsınız mı? Xeyr. Yəni 50 adamla bəlkə bir nəfər qarşısına məqsəd qoya bilər ki, bəli mən bu fakültəni bitirdikdən sonra sosial işçi kimi öz fəaliyyətimi davam etdirəcəm. Amma əksərən hesab eləyir ki, bu sadəcə olaraq təhsildir və bu təhsildən bəhrələnib tamamilə başqa bir peşə üzünə seçəcək. Yəni burada biz nəyə itkiyə veririk? 4 il təhsil, ora qoyulan kapital, eyni zamanda gələcəkdə bizə lazım olan mütəxəssis ordusu, bunlar hamısı yoxa çıxır, itirilmiş pullardır. Yəni, bunların hamısı sadəcə olaraq itirilmiş pullardır. Əgər sosial işçiyə status verilərsə və onu maraqlandırılarsa, bu cür problemlərlə bağlı onların məşğul olması simullaşarsa, problemin qarşısını almaq daha yaxşı mümkün olar. Yəni, əslində yenə deyirəm, biz çəkdiyimiz xərcləri çox az xərclə problemin qarşısına almağa yönəldə bilərik. Lakin bu barədə də hələ düşünürüm. Ötən dəfəki verilişimizdə biz sizinlə, mən Avropa ölkələrindən birindən misal çəkdim. Nədənsə, xoşunuza gəlmədi. Amma mən yenə də həmin ölkələrdə misal çəkməliyəm. Çünki yəni, görmək istədiyimiz sivilizasiya və insanlar, ailələrə, belə deyək, sivil ailə formulu nədənsə mən Avropada görürəm, həmin ölkələrdə görürəm. Deyirsiniz ki, kifayət qədər araşdırılmır bu məsələlər. Sonradan araşdırılmır. Və yaxud da deyirsiniz ki, bu... Sonradan ancaq cinayət araşdırması zamanı araşdırılır. Yəni, kifayət qədər... Amma əslində bilirsiniz, ölkədə tədqiqat institutları olmalıdır bu məsələ ilə bağlı. Və yaxud da ki, 11 yaşlı uşağın intihar etməsinə özünüz deyirsiniz ki, həmin günün hadisəsi deyil. Bu, bir tərəfdən də onu deməyə əsas verir ki, deməli, bizdə ailələrlə iş aparan, əvvəlcədən iş aparan qurumlar yoxdur və yaxud da ki, elə yox dərəcəsindədir. Yəni, işləri görünmür ortalıqda. Avropa ölkələrində ailələrlə birbaşa iş aparan qurumlar var və onlar hər ay uşaqlarla xüsusi iş aparırlar, qadınlarla xüsusi iş aparırlar, Yəni, onlarla ən azı, belə deyək, psixoloji testindən keçirdirlər ki, ailənin durumunu öyrənsinlər. Bu, həmin suala qayıtmaq istəyirəm ki, bəlkə Azərbaycanda bu çatışmır. Mən keçən dəfə etiraz bu məsələyə etməmişəm. Bu məsələ əksinə mənim arzularım... Yox, bu barədə deyildi, başqa bir misal idi. Başqa məsələdə, amma məhz xidmət paketlərinin olması və insanların bu problem, hər hansı problemlə üzləşənə, xidmət paketlə üst tuta bilməsi çox vacib şərtdir. İlk öncə araşdırma və tədqiqatlar olmalıdır. Hansı rayonda, hansı problemlər daha çox qabarıqdır. Yəni, bu ölkə üçün ümumi strategiya tutmaq olmaz. Çünki hər bölgənin özünün xarakterik xüsusiyyəti var və o xarakterik xüsusiyyətə görə də müəyyən məsələlər zaman-zaman ortaya çıxa bilir. Və bu baxımdan geniş araşdırma aparılmalıdır, ailə modelləri öyrənilməlidir, ailədə problemlər, ehtiyaclar qiymətləndirilməlidir və buna görə proqramlar müəyyən olunmalıdır. Təəssüf ki, dediyiniz kimi bu yoxdur. Məsələn, bu yaxınlarda bir nəfər mənə dedi ki, insanları marifləndirmək lazım. Tamam, razıyam, marifləndirək. Biz artıq neçə ildir marifləndiririk, amma əgər marifləndirmə paketinin yanında xidmət paketi olmayacaqsa, İnsan hər hansı bir məlumat alacaq, o anlayacaq ki, bəli, bu zorakılıqdır və bu zorakılıqdan o çıxmalıdır. Amma çıxmaq üçün xidmət paketi yoxdur. Artıq insan daha çox agresivləşəcək. Dünənləri o kifayət qədər məlumatlı deyildi, o bilmirdi ki, nə etmək, onun vəziyyəti necədir, o hansısa məsələlərdən bəhrələnə bilər. Amma bugün ona məlumatı veririk, lakin çıxış yolu yoxdur. Rayonlarda mərkəzlər kifayət qədər formalaşmayıb, psixologlar yoxdur, pulsuz hüquqi yardım yoxdur, nəzər almaq lazımdır, əksəriyyət və əhali çətin vəziyyətdə yaşayır. Yəni, onlar bu, hətta ailəsində kifayət qədər gərgin vəziyyət olsa da, o psixologa pul vermək iqtidarında deyil. Bəli. Və yaxud sağlamlığıyla bağlı əlavə pul vermək iqtidarında deyil. Və yaxud hüquqi yardıma gedib hər hansı bir məsələ ilə bağlı sual verə bilməz. Məsələn, mən hüquqşünasları tanıyıram ki, sadəcə olaraq qapıdan girəndə bir 50 manatımı ver, mən sualına cavab verim. Yəni, bu dərəcədə iqtisadi məsələlər insanı münasibətlərə yaxlamağa başlayıb.
Yəni hüquqşünas özünün statusunu bu formada insan da çox çətin vəziyyətdədir. Gəlib və sual vermək istəyir. Cavab budur. Əlim adınızı qoyun, mən sizə cavab verim. Yəni bu cür yanaşmalar təbii ki insanları çəkindirir və onlar problemlərlə baş-başa qalır. İnsan problemlərlə baş-başa qalanda o cəmiyyətə qarşı aqressiv olur, həm ailəsinə qarşı aqressiv olur. Oturuşmuş düşüncəmizdə kişi nüfuza malikdir. Kişi evdə öz statusunu itirdikdə təbii ki müəyyən aqressiyalar çoxalmağa başlayır. Və o əvvəlki statusunu qaytarmaq üçün zora əl atır. Bu da məsələlərdən biridir. Ümumiyyətlə, cəmiyyətdə ailədə kişinin rolu, kişinin üstünlüyü, biz düzdür, qadın-kişi bərabərliyi ilə danışırıq. Biz çalışırıq ki, qadınlar da həmin nüfuza malik olsun, aşağılanmasın, əzilməsin, öldürülməsin. Amma paralel bir proses də gedir ki, kişi nüfuza aşağılanmağa başlayır. Və bu kişinin illərlə daşlaşmış o stereotipində, fikrində mənim nüfuzum, mənim hörmətim, mənim ailədə əsas aparıcı mövqədə olmağım yoxa çıxır və kişiyə qarışıqlı hörmət hissi nümayiş etdirilmir və bəzi hallarda uşağı da bu formada böyüdürlər. Araşdırılmır məsələsində. Mən yenidən qayıtmaq istəyirəm və sualımı tamam başqa formada qoymaq istəyirəm. Həmin o elə bu iki faktın üzərində qoymaq istəyirəm. Misal üçün, öldürülən 6 yaşlı körpə atası ilə ailə ayrılmışdı, atası ilə birgə yaşayırdı. Yəni, əgər ailələrlə iş aparan bir qurum olsaydı, həmin ailənin içinə girsəydi, atanın psixoloji yoxlanışını deyilənlərə görə, yazılanlara görə içki düşkünü olub. Bəli, əgər onlarla iş aparan olsaydı, həmin uşağı həyatını xilas etmək olardı ən azından. Onu atadan almaq olardı və bu faciələrdir, bu hadisələrdir baş verməz. Ümumiyyətlə, uşaqları görməyə qadağan edərdi və bu da bir qədər atada belə deyək də, özünü tərbiyə instinktini oyadırdı. Əgər övladlarını görmək istəsəydi, içkidən uzaq durardı və yaxud narkotikdən uzaq durardı, özünü təkmilləşdirməyə çalışardı. Və yaxud başqa, o birisi misal, həmin qurumlar, həmin ailələr, bütün ailələr psixoloji testdən keçirsəydilər, 11 yaşlı uşağın da bu vəziyyətə gəlib çıxmasının qarşısını alardılar ki, o intihara sürüklənməsin. Mənim dediyim odur ki, niyə qurumlar iş aparmırlar bu ölkədə? Hər şey vaqiyyət yanaşırlar. Hazırda 11 rayonda ailə uşaq mərkəzləri mövcuddur. Bunların bir qismində bəzi işlər gedir. İkinci, bu qurumların hüquq mühafizə orqanları ilə birgə işləmək, bələdiyyələrlə birgə işləmək, kifayət qədər arzuları bəlkə də yoxdur. Ola bizim bəzilərində yaxşı işləyir, bəzilərində işləmir, amma hansı rayondakı bu mərkəzlər var, bu mərkəzlərdən sorğu etmək lazımdır. Nədən bu baş verir? Yəni, müəyyən mənada həmin mərkəzlər məsuliyyət daşıyır. Bu baş vermiş hadisələr təbii ki, polisdə qeydiyyata götürülür münaqişəli ailə kimi. Münaqişəli ailə olduğu üçün həmin polis ailə mərkəzlərinə bu barədə məlumat verməlidir. Ailə mərkəzlərinin mütəxəssisləri həmin ailədə mütəmadi iş aparmalıdır. Əgər həmin ailədə atanın hərəkətləri adekvat deyilsə və o aqressiyanı, içkinin və digər hərəkətləri davam etdirirsə, qəyyumluq şöbələri ona atalıq hüququndan məhrum etmək məsələsini qaldırmalıdır. Çox təəssüf olsun ki, bəzi hallarda qəyyumluq şöbələri çox qeyri-ədalətli qərarlar qəbul edir. Əsas gətirirlər ki, valideynin, ananın iş yeri yoxdur, ananın yaşamaq yeri yoxdur. Baxmayaraq ki, ata həbsdə olub, cinayət törədib, adam öldürüb. Hətta bu hərəkətdən sonra uşağı ataya həvalə etmək kimi qərarlar qəbul edilir. Bax, bu məsələlər çox ciddi məsələlərdir. Bunları monitoringə aparılmalıdır. Həmin qərarları monitoringə aparılmalıdır. Uzun müddət məhkəmə çəkişmələri olur bununla bağlı. Qəyyumluq şöbələri kifayət qədər məsələləri, hadisələri öyrənmir və burada mən bir vaxt təklif etdim ki, reabilitasiya prosesində iştirak edən qurumların bir işçi qrupu yaradılmalıdır. Yəni, bu bir şəbəkə formasında olmalıdır. Birinci nəyə görə? Baş vermiş hadisələrdə mütəxəssislərin təcili cəlb olunması, hesabatlıq bir-birinin qarşısındadır. Duplikasiyanın olmaması. Məsələn, mən də bu işlə məşğul oluram, o birisi də məşğul olur, eyni adam 3 qurum məşğul olur. Burada nə qədər xərç gedir? Bütün bu məsələlərlə bağlı təklifləri zaman-zaman səsləndirəm, amma təəssüf ki, bəzi hallarda görürsünüz ki,
hansısa hadisələr baş verir ki, məsələn, sən mütəxəssis olaraq cəlb olunmağına maneçilik törədir. Yəni, burada şəxsi yanaşmalar ortaya qoyulur. O kimdir ki, qeyri-hükumət təşkilatıdır və yaxud o kimdir ki, bizim xoşumuza gəlmir. Bu cür, məsələn, nüanslar da ortaya çıxa bilir. Amma, məsələn, mənim şəxsiyyətimdə və yaxud digərinin şəxsiyyətində deyil, məsələ qlobaldır və ölkə səviyyəsində baş verən hadisədir. Mənə elə gəlir, artıq bu cür münasibətləri kənara qoymaq lazımdır. Ən yaxşı mütəxəssisləri ortaya gətirərək bu məsələlərin qarşısına aradan qaldırmaq üçün tədbirlər görmək və bu planı. Amma bu tədbirlər kağız üzərində olmamalıdır. Bəli. Məsələn, milli fəaliyyət planı hazırlanıb. Artıq 3 ildir deyəsən hazırlanıb. Bugünə qədər qəbul olunmur. Mənşət sonrakılığın qarşısını alınması ilə bağlı. Niyə uzadılır? Nə səbəbdən uzadılır? Və hər gündə bu hadisələr təkrarlanır. Bir çox ölkələr var ki, ən dəhşətli statistikanı verəndə rəqəmlər səsləndirilər. Məsələn, həftədə 2 qadın öldürüldü. Bu, dəhşətli rəqəm hesab olunur. Amma Azərbaycanda artıq həftədə 3 qadın da öldürülür, 4 qadın da öldürülür. Yəni, yanvarın əvvəlində biz bir həftədə 4 adamın öldürülməsini, evdə öldürülməsini şahid olduq və mətbuatda bunu gördük. Və bir məsələyə də toxunum, bəzi hallarda mətbuat da baş verməmiş hadisəni verir. Bax, belə bir hadisələr də olur. Yəni, bu insanların şüuruna çox pis təsir göstərir. Mən, məsələn, araşdırıcı kimi mətbuata baxıram. 4 hadisə baş verdi. Məsələn, birini misal gətirim. Deyəsən, Abşerondaydı, yox, Bakı kəndlərində qadının başı kəsilmişdi, oğul ananı sonradı. Sonra belə fikir səsləndirildi ki, deyəsən, belə hadisələr olmuyor. Sadəcə olaraq, həmin kütləvi informasiya vasitəsi adam toplamaq üçün, öz bəli, bəli, reyting toplamaq üçün, çünki kriminal xəbərlər, kriminal xəbərlər çox təəssüf ki, ən çox oxunan xəbərlər sırasındadır Azərbaycanda və eyni zamanda da ekspertlər deyirlər ki, psixoloqlar deyirlər ki, həmin cinayət hadisələrinin artmasında da məhz bu kriminal xəbərlərin rolu böyükdür. Kriminal xəbərlər getməlidir. Bu bir mənalıdır. Araşdırmaçılar üçün, şəffaflıq üçün, məsələn, ola bilsin hansısa cinayət barədə gizli məlumatın qalmaması üçün. Sabahları Daxili İşlər Nazirliyinə iddia qaldırıla bilər ki, o informasiyanı gizlədir. Bu barədə oranın mətbuat xidməti məlumat verməlidir. Amma bu xəbər manjetə çıxartmamalıdırlar, üz qabığa çıxartmamalıdırlar, bu xəbəri qanlı bıçaqlarla qoymamalıdırlar. Sadəcə olaraq, kriminal xronikada adicə bir məlumat verməlidir və kimsə bu məsələlərlə məşğuldursa, məsələn, araşdırmaçı, o biləcək ki, 4-cü səhifədə və yaxud saytın hansısa bir hissəsində məhz bu xəbərləri tapmaq olar, ona lazım olan xəbəri. Amma biz nə görürük? 1-ci səhifədə qanlı bıçaqlar, başı kəsildi, öldürüldü. Və eyni zamanda təfərrüat, nə üstə olur, nəyə görə olur? Hansısa məsələlər, əxlaq məsələləri və əxlaqı dəyərlərə kifayət qədər zərbə vururlar. Bu çox ciddi məsələdir və bu gün dəyərlər sisteminin tam pozulması bəzi hallarda həmin saytları məhz reyting qazanmaq səbəbinə yazdığı xırdalıqlar və yaxud uydurduqları səbəbi araşdırmadan hadisə bir gün baş verib. Bu araşdırılmıyor və necə siz bilərsiniz ki, bu əxlaq məsələsinə görə öldürülüb və artıq bir təsəvvür yaranıb ki, ailəli qadınların 99%-ı əxlaqsızdır. Bu nə deməkdir? Və əsas var ki, öldürüb. Yəni, bu cür müzakirələr gedir. Təəssüf olsun ki, bəzən qadınlar buna belə qoşulur. Verişimizin əvvəlində bu hadisələrin səbəbləri barəsində danışanda bir maraqlı məqama toxundunuz. Müharibə dövrünün fəsadları adlandırdınız bu prosesləri həm də. Ancaq belə götürək ki, bu hadisəni götürdükdə 11 yaşlı uşağın tutalım ki, müharibə dövründə heç ümumiyyətlə o, bəlkə də heç onun planlaşdırılması olmayıb və yaxud da ki, həmin o atanın, düşünürəm ki, 35 yaşında yəqin ki, o müharibədə iştirak etməyib, uşaq olub həmin dövrləri və yaxud da ki, onun övladı. Mən dedim ki, ana bətnində uşaqlar, ananın yaşadığı bütün gərginlikləri yaşayır və o artıq dünyaya gələndə əsəb sistemi və onun alt şüurunda bu neqativlər var.
Və biz bu məsələlərə çox sadə baxırıq, amma əslində bunların öz təsiri var. Təbii ki, mən bunu əsaslandırmaq istəmirəm, təkcə müharibə ilə. Mən sıraladım. Orada müharibənin də səbəbi var, müharibədən sonraki dövrdə, ağır dövrdə var. Ondan sonraki, məsələn, müəyyən hər hansı ədalətsizlik, hər hansı dövlət qurumuna gedir və kifayət qədər dəstək almır. Məsələn, bu məsələlərdə məmur və vətəndaş münasibətinə də toxuna bilərim. Əgər şəxs ki, məsələn, müraciət edir, kifayət qədər dəstək almır, kobudluq alır, dinlənilmir və axıra qədər fikrini söyləyə bilmir. Bu da bir aqressiya yaradır. Yəni, bu hamısı zəncirvari bir hadisələrdir. Burada mükəmməl bir cəmiyyət yaratmaq lazımdır. Məmur öz işini bilməlidir, vətəndaş müraciət edəndə onu dinləməlidir və yaxud get-gələ salmamalıdır. Bu problemlər, məsələn, dediyim kimi qəyyumluq şöbələri həmin anda o məsələyə operativ qərar qəbul etməlidir. Baxın, evdə öldürülən qadının yanında olan uşaqlarla bağlı kim reabilitasiya işi aparır və sabah kim qarant verir ki, həmin uşaq cinayətkar olmayacaq? Çox sadə bir məsələdir. Bu, amma işin bir tərəfdir. Yəni, uşaq evdə rahat şəkildə sizin bayaqlarım, toxunduğunuz məsələ televizoru açıb qorxu dəhşət filmlərinə izləyə bilər. Onun artıq psixologiyasında bu adi bir hərəkət. Yəni, insan nə qədər bir şey çox görürsə, onun üçün o hadisə adiləşir. Onun üçün bu qan, qorxu, belə deyək, adiləşməyə doğru gedəcək. Eyni zamanda internetdə özünüz bilirsiniz ki, baş kəsmə videoları həddən artıq çoxdur. Terror təşkilatlarının baş kəsmə videoları və hətta bizim saytlarımız da bunu paylaşırlar. Bəli, bunları görən uşaq üçün də və yaxud insan üçün də bunlar da artıq adiləşməyə başlayır. Yəni, bunların qarşısını almaq üçün nə etmək lazımdır? Yadınıza gəlir, bir ay bundan öncə bir uşağı paylaşmışdılar. Azərbaycan uşağını IŞİD-in mesajlar verirdi. Yəni, zoraki mesajlar verirdi. Bunlar da paylaşmışdır. Təbii ki, sizlə tamamilə razıyam. Amma gəlin bir məsələyə baxın. Ana məşğuldur. Bəli. Belə deyək də. Biz konkret o ailəni götürmürük. Ata asosial həyat tərzi keçirdir. İçir, filan eləyir. Ana isə haradasa çörək pulu qazanmağa çalışır və yaxud ata ilə uğraşır. Onunla münasibətlərdən can qutarma və bütün fikir oradadır. Uşaq tam nəzarətsizdir. Gəlin baxaq, hansı baxçalara düzəltmək olar uşaqları? O yaş həddində uşaq tərbiyəçi yanında tərbiyə almalıdır. Ailə, uşaq, təhsil müəssisəsi və yaxud baxça. Bugün uşaqları baxçaya düzəltmək, məsələn, körpələr evi yoxdur Azərbaycanda. Və körpələr evi olmadığından ana evdə oturmalı olur, işlə məşğul ola bilmir. Heç olmasa, ata qazanmırsa, ana iş yeri tapıb evə gəlir, gətirə bilər. Amma uşaq, belə pis çıxmasın, bir yükdür. Çünki onu heç kimi həvalə edə bilmir. Ana sadəcə olaraq uşağı tək qoya bilər və televiziyanın qabağında istədiyi mövzuya baxa bilər. Yəni, baxın, hamısı o qədər bir-birinə qarışıqdır. Əgər biz bu məsələləri dərindən araşdırsa, çox böyük zəncirlər var. Burada bəyək dediyim məsələlər, psixoloji gərginliklər, televiziya, kiv, aləm münasibətlərinin pozulması, deqradasiyası, qohumluq münasibətlərinin dağılması, məmur vətəndaş münasibəti, qəyyumluq, mövcud mərkəzlərin kifayət qədər diqqət göstərməməsi və yaxud vətəndaşın vaxtında müraciət edə biləcək ünvanları bilməməsi, o cümlədə məsələn elementar baxça xidmətinin olmaması və yaxud baxça xidməti varsa ora əl çatan olmaması, bunlar da çox ciddi problemlərdir. Yəni, mən uşağımı baxçaya qoymaqdan ötəri hansısa ödəniş etməliyəm. Doğru. Bu dövlət baxçasıdır və yaxud qeyri-dövlət baxçasıdır. Doğru. Mervan xan, bir məsələyə toxunmaq istəyirəm, ayrılmalar məsələsinə toxunmaq istəyirəm. Həmin o uşağın, dünyasını dəyişmiş uşağın atasının anası ayrılıbmış, uşaq atada qalırmış. Və həmin problemlər də, səhv etmirəmsə, yazılanlara görə, yəni oxuduğumuzdan belə başa düşürük ki, yəni bu iki ailə arasında ayrıldıqdan sonra problemlər qalmaqda davam edir və onlar bir-birinə az qala düşmə münasibətdə olublar və nəticəsi də bugün bu olub. Niyə sivil şəkildə, Azərbaycanda sivil şəkildə ayrılmalar olmur, boşanmalar olmur? Bunun üçün cəmiyyət nə etməlidir? Ona görə ki, Azərbaycan illərlə bu cür olub. Ənənəvi olaraq ayrılanlar düşmən ayrılır. Çox az ailələr olar ki, onlar sivil şəkildə ayrılır və evladlarının öz atası və yaxud öz anası ilə görüşməsinə imkan verir. Və yaxud ana, atanı
uşaq yanında nüfuzdan salmır, ayrılmağa baxmayaraq. Bu cür ailələr də var. Lakin əksəriyyət köhnə qaydalara uyğun olaraq ayrıldıqdan sonra bir-birindən qisas almağa başlayır. Bugün o qədər məhkəmə çəkişməsi var ki, uşağı qaçırtmaq, gizlətmək, göstərməmək və yaxud ata ilə ayrılıqda onun vaxt ayırmasına imkan verməmək, o cümlədən alimentlər. Aliment nəyə görə ödənilmir? Ona görə ödənilmir ki, qisas alır. Qadından qisas almaq iqtisadi zorakılıq mahiyyəti daşıyır. Yəni, baxın, bu artıq xarakterli xüsusiyyətdir. Demək, onun üçün nə lazımdır? Millətin təkmilləşməsi lazımdır. Anlamaq lazımdır ki, sənin davranışının ikinizin arasında olan münasibəti. Biz güya evladımızı hədsiz çox sevirik. Amma eyni zamanda bu sevgi ego dərəcəsi o qədər yüksəlir ki, biz artıq vətəndaş yetişdirmirik. Ya qurban yetişdiririk, ya cinayətkar yetişdiririk. Bu barədə mənə gəlib düşünmək gərək. Təşəkkürümü bildirəm, Erif xanım. Studiyamıza gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün və ümid edirəm ki, gələn dəfə daha xoş şeylər barəsində danışacaq. Aktual verilişi burada işini yekunlaşdırır. Bugünkü qonağımız Təmiz Dünya İctimai Birliyinin sədri Mehriban Zeynalov idi. Növbəti görüşlərə dək salamat qalın.